Sağlam onurğa sağlam insan deməkdir. Analar məktəbi bu mövzuda danışdı. Onurğa əyriliyi varmı? Onu hansı üsullarla aradan qaldıra bilərəm? Ümumiyyətlə bunun qarşısını almaq olarmı? Bilmədən etdiyimiz hansı hərəkətlər övladımıza ziyan vura bilər? Uşaqları gəzintiyə apararkən bir əlindən tutub gəzdirməyin. Çünki istər-istəməz uşaq bir əlini hər dəfə qaldırdıqda da onurğa deformasiyası olur. Onurğa əyriliyinə səbəb olan digər məqamlar hansılardır? Uşaqlıq yaşlarımda yıxılmışam, 2 dəfə dalbadam. Ana evdə onurğa problemlərini aşkar edə bilərmi? Biz uşaq əyilərkən onu görməyə bilmərik, əgər onurğada əyilmə varsa. Skalyoz və kifozlar uşağımızın psixikasına necə təsir göstərir? Onurğa əyriliyi ən çox da psixoloji tərəfdən də çox təsir edir. Uşaqlarda aqressiya gətirib çıxardır, uşaq fobiyasına gətirib çıxardır. Analar məktəbinə baxanlar biləcək. Verilişin baş sponsoru Bilfa Boyaları, tibbi tərəfdaşı Starlab Klinikasıdır.